Salam değerli izleyiciler, değerli tamaşaçılar. Reaksiya TV'nin efirində yayınlanan siyasi reaksiya verilişinin saat 16-ya olan canlı yayın buraxılışında hər birinizə xoş gördük. Sizlərlə mənim, Rusif Məmmədsoy. Değerli tamaşaçılar, çox vacib xəbərlərlə efirimizə başlayırıq. Vaxt itirmədən həmin xəbərləri diqqətinizə çatdırım. Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstan böhranı üzrə nümayəndəsi Toyev Eklar, Xocalıda Azərbaycan hökumətinin nümayəndələri ilə Qarabağ erməniləri arasında baş tutan görüşü ümidverici adlandırıb. Bu barədə Twitter paylaşımında qeyd edib. Bugün Xocalıdan Bakının nümayəndələrlə Qarabağ erməniləri arasında təmaslarla bağlı ümidverici xəbərlər gəlir. Müzakirələrin həm hazırki narahatlıqlara, həm də daha geniş məsələlərə fokuslanması çox yaxşıdır deyə paylaşımda bildirilib. Qeyd edək ki, Milli Məclisin deputatı Ramin Məmmədov Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs qismində müəyyən edilib. Martın 1-də Ramin Məmmədov Xocalı şəhərində Azərbaycan Respublikası ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülh məramlı kontingentinin qərargahında Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərin təmsilçilərlə görüşüb. Görüşdə Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə dövlət xidməti və Azərgold qapalı səhmdar cəmiyyətinin mütəxəssislərindən ibarət təbii sərvətlərin qanunsuz istismarını araşdıran monitoring qrupunun rəhbəri Məsim Məmmədov da iştirak edib. Eyni zamanda daha bir vacib məsələ var, dəyərli izləyicilər, son dəqiqə xəbərdir. Bunu da diqqətinizə çatdırıram, diqqətlə dinləyin. Mütəxəssislərimiz Qarabağdakı mədənlərə girdi, təcili. Xocalı görüşündən dərhal sonra Azərbaycan mədənlərə girib. Bu barədə jurnalist Rauf Arifoğlu məlumat yayıb. Qeyd eləyək ki, Azərbaycan ekofəalları Qarabağ ərazisində olan təbii sərvətlərin talanmasına və ətraf mühitin çirklənməsinə etiraz olaraq 12 dekabr 2022-ci ildən Laçın yolunda aksiya keçirir. Aksiyanın tələblərindən biri də Azərbaycanlı mütəxəssislərin yataqlarda monitoring apara bilməsidir. Xatırladaq ki, bugün Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində yerləşdirilən Rus sülh məramlı kontingentinin Xocalıda yerləşən qərargahında Milli Məclisin deputatı, Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə təmaslar üzrə məsul şəxs Ramin Məmmədov, Qarabağ bölgəsində yaşayan erməni sakinlərin təmsilçilərlə görüşüb. Dəyərli izləyicilər, qeyd edim ki, bugünkü efirimizin qonağı Ümid Partiyası sədrinin müavini dəyərli İlman Abbasovdur. İlman bəy, xoş gördük. Xoş gördük, Rüsüb və sizi də tamaşaçılara da salamlayırıq. Efir vaxtı ayırdığınıza görə təşəkkür edirik. Minnətdarım dəvətini qəbul etdiyinizə görə. Dəyərli tamaşaçılar, müzakirəmizə başlamamışdan öncə bizi izləyən bütün izləyicilərimizdən xahiş edirəm. Mütləq və mütləq aşağıdakı like düyməsinə bir dəfə toxunun. Videonu hər kəs paylaşsın ki, daha çox insan baş tutacaq müzakirəmizdə iştirak eləməyə imkanı əldə eləsinlər. Xəbər də diqqətinizə çatdırdım, Elman bəy, son dəqiqə xəbərlərini də çatdırdım və bütün bunlardan nəyi anlamaq lazımdır? Həm istəyərdim bugün Qarabağ ətrafında baş verən prosesləri, bu keçirilən görüşləri, mədəndə baş tutan monitoringi, eyni zamanda Sergey Lavrovun Bakı gəlişini də birlikdə bir müzakirə edək. Təbii ki, Münhen görüşündən sonra Rusiyanın biraz da bölgədə fəallıq göstərməsi gözlənilən idi. Çünki Münhen görüşündən sonra demək olar ki, Prezident İlham Əliyev də mən mesajlar vermişdi Laçın dəhlizində. Yəni Laçın yolunda orada demək nəzarət məntəqələrinin qorunması ilə bağlı. Təbii ki, bu həm də Rusiyanı narahat edirdi. Çünki bildiyimiz kimi Qarabağ məsələsi açarı Rusiyanın əlindədir. Ona görə Rusiya artıq Avropa Ermənistan vasitəsilə Cənubi Qafqazda möhkəmlənməyə çalışır. Rusiyanı bir növü Paşinyan hakimiyyəti Rusiyadan üz döndərib demək olar ki, Avropa ilə daha çox təmaslar qurmağa cəhd edir və bu təbii ki, Rusiyanı narahat edən amillərdən biridir. Çünki bu münaqişə qaldıqca Rusiya Cənubi Qafqazdadır. Münaqişə bitəndən sonra bitdik gündən isə artıq Rusiyanı Cənubi Qafqazda demək olar ki, bitir Rusiya Cənubi Qafqazdan çıxmalıdır. Buna görə mühim görüşündən sonra orada ilk dəfə idi ki, demək, ölkə rəhbərliyi səviyyəsində 3 Cənubi Qafqaz ölkəsinin görüşü olmuşdu. Təbii ki, oradan da müəyyən müsbət mənada mesajlar verilmişdi və bunun ardınca da demək olar ki, bugün Rusiya Xarici İşlər Nazirinin sözçüsü Zaxarovanın bir yaydığı bir açıqlamada artıq burada Lavrovun da Azərbaycana səfərinin mahiyyəti bəlli oldu. Çünki Zaxarovanın açıqlamasında Zaxarova deyir ki, demək olar ki, Avropa artıq Cənubi Qafqaza soxulmaq istəyir və bizsiz o göstərir ki, bizsiz orada münaqişənin həll olunması mümkün deyil. Yəni öz dili ilə birbaşa deyir ki, yəni oradan münaqişənin hər iki tərəfdə
sülh müqaviləsinin imzalanması bizdən asılıdır və nəzarət məntəqələrinin qoyulması Laçın ərazisində isə orada Ermənistanla bizim sərhədlər nəzarət məntəqələrinin qoyulması isə Rusiyanı birbaşa narahat edir. Çünki nəzarət məntəqəsi qoyulandan sonra bugünə qədər orada sülməramlı kimi o işğalçıların orada yerləşdirilməsi, oradan silahların daşınması, müəyyən təxribatların baş verməsi halları dəfələrlə baş veribdir və bu təbii ki onları narahat edir. Orada nəzarət nöqtə məntəqəsi qoyulandan sonra təbii ki bizim tərəfin təklifi odur ki nəzarət məntəqəsi qoyulsun, həm Ermənistan-Azərbaycan sərhədində, həm Ermənistan tərəfi oradan keçib gələnlərin kimliyini nəzarətdə saxlasın, yoxlasın, həm Azərbaycan tərəfi. Bu isə nə separatçı qüvvələrə, nə də Rusiyanın oradakı sülməramlı adı ilə yerləşən o işğalçı qurumlara sərf etmir və bu da Lavrovun Rusiyanı daha ciddi şəkildə narahat edir. Təbii ki, bugün Kırım üzərində də müəyyən informasiyalar gəlir. Artıq Kırımdan orada Rusiyanın demək olar ki, hərbçiləri, yüksək rütbəli hərbçiləri zailərini oradan artıq çıxarırlar və PUA-lar vasitəsilə artıq Rusiya mesajlar verdi. Xarici İşlər Rusiyanın Müdafiə Naziri də açıqlama verdi ki, bizi demək olar ki, PUA-lar vasitəsilə vururlar hərbçiləri, Rusiyanın hərbçilərini və bunu göstərir ki, həm də Rusiyanın Ukrayna-Rusiya sərhədində gedən, ərazisində gedən o savaşda artıq Rusiyanın gərginliyi artır və Rusiya məğlubiyyətə doğru sürətlə gedir və təbii ki, Cənubi Qafqazda da çıxması artıq deyək ki, məğlubiyyətdən sonra an məsələsidir. Ukrayna Rusiya arasındakı müharibə bitərsə, orada Rusiya məğlub olarsa, təbii ki, Cənubi Qafqazdan da Rusiya çıxmalıdır və Rusiyanı Cənubi Qafqazdan bu mərhələdə çıxarmaq Avropa çalışır. Yəni demək olar ki, Cənubi Qafqaz üzərində Rusiya və həm də Avropanın mövqe savaşı gedir və Lavrovun da bu səfəri ondan ibarətdir. Sevindirici haldır ki, təbii ki, Rusiyanın burada rolu var. Ona görə Rusiya müəyyən qədər Rusiyanın rolu olmasaydı bizim orada demək olar ki, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları, monitoring qrupu həmin əraziyə gedə bilməzdi. Çünki ay yarımdan artıqdır orada ekoaktivistlərin, bizim ekoaktivistlərin demək olar ki, etiraz aksiyaları keçirilir. Ermənistan öndə çalışıb səs-küy salmağa çalışırlar ki, güya orada blokadiya alınıbdır, amma heç bir blokada yox idi. Bildiyimiz kimi istənilən vaxtı Qırmızı Xaç cəmiyyətinin maşınları sərbəst şəkildə keçib gedirdi və bunu bütün dünya bilirdi. Amma artıq hiss olunan odur ki, burada müəyyən nəticələrə nail olmaqla Rusiya birbaşa Ermənistana, Ermənistan hakimiyyətinə bir daha təzyiq göstərir. Ermənistan Paşinyan hakimiyyətinin Avropaya hansı səbəblər verməsi, Avropa ilə Avropaya doğru istiqamət alması yönündə demək olar ki, Rusiya bir daha Ermənistana təzyiq vasitəsini göstərir. Burada müəyyən güzəştlər etməklə, müəyyən görüşlər təşkil etməklə. Hər halda orada olan bizim konstitusiyanı, bizim vətəndaşlığı qəbul edib orada yaşamaq istəyən ermənilər də bizim vətəndaşlarımızdır. Çoxdandan biz onlarla təmas qurmalıydıq. Təqdirə layiqdir. Təmas nəticəsində hansısa danışıqlarda müəyyən irəliləşlərə, müəyyən nəticələrə nail olmaq olar. Təqdirə layiqdir. Hansı nəticələrə deyə bilərik? Bu həm də nəyin yolunu açır bu görüşlər? Bu həm də bizim orada demək olar ki, artıq bizim ora addımlamağımızı, orada ərazi bütövlüyümüzün təmin olunmağına bir demək olur yol açır. Çünki oradakı vətəndaşlar, həm də biz onlarla daha çox təmasda olsaq, onların demək olar ki, informasiya, həm də o separatçı qurum informasiya davası aparır bizdən və orada olan əhalini yanlış istiqamətə yönəldir. Ona görə də biz çoxdan efirlərdən də demişdik ki, birinci dərəcəli bizim vəzifəmiz şərt ondan ibarətdir ki, biz orada yaşayan o bizim ermənilərlə təmaslarımızı gücləndirməliyik. Onları əmin eləməliyik ki, onlar orada, yəni tam Azərbaycan ərazisi bərpa olunandan sonra bizim vətəndaşlığı qəbul edib orada yaşayarlarsa və onların təhlükəsizliyinə biz təminat veririk, hər şeyinə təminat veririk.
Lakin bu separatçı rejim bizim onlara təmasımızın qarşısını almağa çalışır. Onları dezinformasiya edir və onları müəyyən məsələlərdə demək olar ki, təmasdan çəkindirirdi. Təhərrüldə təqdirə layiq bir addımdır. İlk dəfədir bu hal, səhv etmirəmsə, baş verir. Ramin Məmmədov, Azərbaycan Milli Məclisinin deputatı, səhv etmirəmsə, səlahiyyət verilmiş bir şəxs kimi orada iştirak edibdir və davamlı olsun, nəticəsi olsun, davamlılığını gözləyirik. Hər halda nə qədər çox təmaslı olsaq, bir o qədər yəni münasibətlərin normallaşmasına şahid ola bilərik. Eyni zamanda hörmətli İlman bəy, Sergey Lavrovun görüşündən danışmışkən, əlbəttə ki, bizim üçün vacib məsələlərdən biri də həmin o adını çəkdiyimiz Laçın yolunda Birgə Nəzarətinin həyata keçirilməsidir. Və xüsusilə də Lavrov görüşündə Rusiyanın mövqeyini təmsil edən Lavrov əlbəttə bildirdi ki, bu noyabr bəyannaməsi əsasında həyata keçirilir və bəyannamədə belə bir şey yoxdur. Burada sülh məramlılarının nəzarəti altındadır. Biz əlbəttə ola bilər ya daşınmalarda deyir, ola bilsin ki, müəyyən problemlər yaransın. Ancaq bunun üçün də texniki əməkdaşlıq mümkündür. Bilirsiniz, Azərbaycan tərəfi də bununla bağlı dəfələrlə irad bildirib ki, burada minalar keçirilir, hansı ki, münaqişə 2020-ci ildə bitdiyi halda 2021-ci il istehsalı minalar həmin o yol vasitəsilə Xankəndiyə keçirilir və yaxud da digər ərazilərimizdə həmin o minalar basdırılır və nəticədə biz yenidən şəhərləndirməyə davam edirik. Rusiya tərəfi dedi ki, bizim texniki imkanlarımız yoxdur ki, bunu yoxlayaq dəqiqliklə. Azərbaycan tərəfi də haqlı olaraq bildirir ki, gəlin bu texniki imkanları biz sağlayaq və biz yoxlayaq. Ancaq Lavrovun bu açıqlaması həm də əlbəttə ki, Laçın yoluyla bağlı yekun rəy olur ki, yox deyirlər. Yəni, faktiki şəkildə bunlar yox deyirlər Laçın yoluna. Sizcə niyə yox deyirlər Laçın yolundakı Azərbaycan gömrüğünün fəaliyyətinə? Və yaxud da bu Azərbaycan bu istiqamətdə daha ciddi addımlar atdıqdan sonra, daha sərt danışdıqdan sonra, tutaq ki, varsayım üzərindən gedək, ehtimallar üzərindən gedək. Orada biz öz postlarımızı qurduq. Bu hansı reallıqları yaradacaq və demək olar ki, prosesin böyük bir hissəsi həll olunmuş hesab oluna bilərmi ondan sonra? Bəli, mənə elə gəlir ki, biraz əvvəl bu məsələyə toxunduq və Lavrov da narahat eləyən orada nəzarət məntəqəsinin olmasıdır. Çünki nəzarət məntəqəsi qurulandan sonra artıq bayaq sizin də mənim də qeyd elədiyim bu sülh məramlıların öz başınalığı, orada qeyri-qanuni hərəkətlər, ora silah daşınması və yaxdansa cinayətkarın bu günə qədər ərazi bizimdir və biz istədiyimiz öz ərazimizdə Ermənistanın keçid məntəqəsi, nəzarət məntəqəsi qoymaq bizim səlahiyyətimizdədir və Laçın yolu da Azərbaycanın ərazisidir və bunu bütün dünya tanıyır. Bizim orada hüququmuz var, ora nəzarət eləmək. Sadəcə dediyim kimi Rusiyanı narahat edən orada qeyri-qanuni əməllərini davam etdirə bilməməsidir. Çünki artıq yoxlama olandan sonra, nəzarət olandan sonra orada bu günə qədər dəfələrlə sübut olunub bura. Hətta separatçı qurumların başçıları, Azərbaycanın düşmənləri Azərbaycanın xəbər olmadan, icazəsi olmadan həmin yol vasitəsilə demək olar ki, Xankəndiyə gedib qayıdıb, orada müəyyən təxribatlar törədirlər. Təbii ki, Lavrov bilir ki, bunun qarşısı nəzarət olarsa orada, bunların qarşısı alınacaq və orada təxribatlar olmayacaqsa, orada gərginlik olmayacaqsa, sülh müqaviləsi imzalanacaqsa, deməli burada sülh məramlıların da rolu bitir. Artıq onlar da oradan çıxmaq məcburiyyətində qalacaqlar. Amma bir daha qeyd edirəm ki, bu gün Rusiyanın Cənubi Qafqazda qalması, Cənubi Qafqazda özünün yaratdıqları gərginlikdir. Güya ki, bu gərginliklər, onlar olmasa daha böyük gərginliklər ola bilər. Hətta bayaq qeyd elədiyim kimi, Zaxarova da öz bəyanatında əksinə özlərini demir, amma Avropanı ittiham edir ki, harda onların barmağı var, harda onlar yerləşirlərsə, orada demək olar ki, gərginlik ocaqları yaranır. Təbii ki, bizə nə Avropa, nə Rusiya, biz öz torpaqlarımıza sahib olmalıyıq, öz ərazi bütövlüyümüzü təmin eləməliyik və öz torpaqlarımızı özümüz, öz torpaqlarımıza, öz sərhədlərimizə nəzarət etmək imkanımız var. Bugün həm hərbi cəhətdən, həm texniki cəhətdən biz həmin əraziləri nəzarətdə saxlamaq imkanımız var. Ona görə də bizə sülh məramlı adı ilə gəlmiş işğalçılar lazımdır, nə Avropası lazımdır. Biz özümüz dövlət olaraq bizim marağımıza uyğun nə varsa o addımları atmalıyıq. Bu gün lazımdırsa dövlət olaraq bizim doğal hüququmuzdur, haqqımızdır ki, Laçın yolunda nəzarət postları qurulsun. Deməli, bir xəbər də diqqətinizə çatdırım. Trend xəbər verir ki, Azərbaycan Ruben Vardanyan Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi ərazini tərk etdikdən sonra orada yaşayan və öz vətəndaşlarımız olan erməni sakinlərlə praktiki təmaslara başlanılacağını bildirmişdi.
Bu görüş də daxil gündəliyin tərkib hissəsi olan həmin təmasın təzahürüdür. Qarabağ bölgəsində yaşayan erməni sakinlərlə növbəti müzakirələr Bakıda, Gəncədə və yaxud da Ağdamda da baş tuta bilər. Bu nə qədər vacibdir və eyni zamanda nəyə xidmət edəcək? Təbii ki, tuta bilər, niyə də tutmasın, çünki onlar bu günə qədər mən hətta artıq orada yaşayan bizim o erməni vətəndaşlarımız belə, mən sizə əmin edirəm ki, bir çoxları bu separatçı rejimin təzyiqlərindən beziblər. Onlar da nəhayət uzun illər sürən müharibədən, qeyri-qanuni hərəkətlərdən, basqılardan, mən sizə deyim ki, orada separatçı Vardanyan rejimi, separatçılar onları, oradakı o sadə əhalini şantaj edir, onları təhdid edir, yəni təmasdan qaçmağa biraz əvvəl də qeyd elədim, məcbur edirdi. Təbii ki, olmalıdır. Əgər bu təmaslar olmasa, hər şey təmasdan başlayır, hər şey danışıqdan başlayır. O təbii ki, onlar da Azərbaycan vətəndaşlığını qəbul edirlərsə, təbii ki, vətəndaşımızdırlarsa danışmalıdırlar. Görüşlər Bakıda da keçirilə bilər. Deyək ki, Qarabağın digər azad olunmuş bizim o torpaqların ərazisində də keçirilə bilər. Vacibdir, təmas qurmalıyıq, onları öz vətəndaşlarımızı oradakı ermənilərə inandırmalıyıq ki, onlar da görməlidirlər ki, heç də separatçı rejimin dediyi kimi deyil və əksinə onlardan bir vasitə kimi Azərbaycana demək, qarşı istifadə olunur. Təbii ki, onlar da dərk eləməlidirlər ki, bugün Azərbaycanda yaşayan çoxlu sayda xalqlar var və bu xalqlar da bir-biri ilə qardaş kimi yaşayırlar və onlardan biri də ermənilər də yaşayır bugün. Və onların qarşısına qoymaq lazımdır. Bu gün Azərbaycanda Bakının özündə kifayət qədər erməni yaşayır, erməni əsıllı adamlar yaşayır. Sonra statistika məlumatlara görə 40 mindən artıqdır. Onların hətta qohumlarının vəzifələrdə nazir postunda olanları da var. Və onlara da heç kim burada, demək olar, hətta bizim özümüzün türk olaraq hüquqlarımız bəzən pozulur demək olar ki. Və onlar da heç də, deyək, burada yaşayan xalqlardan artıq bir xalq deyirlər. Və yaşamaq istəyəcəklərsə, qalıb yaşamalıdırlar. Azərbaycan Konstitusiyasını qəbul eləməlidirlər, qanunlarına tabi olmalıdırlar və yaşamalıdırlar. Əgər yaşamaq istəmirlər ki, təbii ki, bu ölkə ərazi bizimdir, Azərbaycan ərazisini tərk edib getməlidirlər. Mən istəyərdim yenidən biz Münxin görüşünə qayıdaq. Orada sadəcə Qarabağ məsələsi və yaxud da Cənubi Qafqaz məsələsi müzakirə olunmadı. Eyni zamanda həm də Brüssel formatını iflasa uğradan Fransa bir qədər proseslərdən kənarlaşdırıb. Ancaq bugün həmin o missiyanı üstlənən bir Antony Blinken və onun timsalında Washington var. Bu isə deməkdir ki, Brüssel masasını həm də Washington masasını yenidən əvəz edirmiş. Bilirsiniz, onlar koordinasiyalı şəkildə biz həm Brüsseldə görüşürdü Şarl Mişelin təşkilatçılığı ilə, həm Washingtonda Antony Blinken ilə görüşlər keçirilirdi üç tərəfli, ancaq bunun iflasa uğramasının səbəbi də məhz Emmanuel Macronun ikili standartları və Ermənistan mövqeyinə çıxış edərək proseslərə müdaxilə etmək cəhdləri vardı ki, biz də bunu qəbul etmədik və bununla da Brüssel masası süquta uğradı, iflasa uğradı. Ancaq bugün yenidən Qərb cəhbəsi, xüsusilə Amerika Birləşmiş Ştatları, Washington bu məsələdə aktivliyi göstərir. Yenidən bilirsiniz, orada növbəti görüş keçirildi Antony Blinkenin təkidi ilə. Və bu görüşlər əsasında da bir daha Cənab Prezident yerli televiziya kanallarına bildirdi ki, görüşdən sonra bizim Laçın yolunda quraşdırmaq istədiyimiz, ümumiyyətlə həmin o hər iki istiqamətdə quraşdırmaq istədiyimiz, həmin o nəzarət buraxılış məntəqələrə və bizim ümumilikdə təkliflərimiz Qərb tərəfindən normal qarşılandı. Yəni bu o deməkdir ki, Qərb Azərbaycanın bu haqlı yerində başa düşür ki, o yolda mütləq və mütləq nəzarət buraxılış məntəqəsi olmalıdır. Bu format, Washington formatı Rusiyadan sizcə daha yaxşı deyilmi? Məncə də yaxşıdır, amma burada bayaq qeyd elədiyiniz kimi Fransa həmişə burada, Rusiyadan sonra ikinci dövlət Fransadır ki, burada gərginliyin qalmasını və Ermənistanın haqsız mövqelərini müdafiə edən və o danışıqların, sülh müqavilələrinin pozulmasında bir nömrəli rol oynayan dövlətlərdən biri də Fransadır və həmin Fransa demək olar ki, bugün Ukrayna-Rusiya müharibəsində də ikili standartlarla yanaşır, yenə də orada da təxribatlara əl atır. Üzdə bir cür Ukraynanın digər gizlin olaraq isə Rusiyanın mövqeyini müdafiə edir və təbii ki, Amerika Birləşmiş Ştatları və Avropanın bir sıra ölkələri həm də Cənubi Qafqazda sülhün və sabitliyin olmasını istəyirlər. Ona doğru addım atmağa çalışırlar, o istiqamətdə işlər aparırlar, amma dediyim kimi Fransa və o Macron hakimiyyəti
Təbii ki, bununla burada gərginliyin bitməsini və Ermənistan vasitəsilə Cənubi Qafqazda qalmağa çalışır. Buna görə də o gərginliyin saxlanmasında ermənilərin haqsız mövqeyini müdafiə edir, haqsız bəyanatlar verir və ictimai rəyi çaşdırmağa çalışır. Elə beynəlxalq ictimai rəyidə də o çaşqınlıq yaratmağa hər zaman çalışıram, çalışan Fransadır. Eyni zamanda sizin həm də partiyanızın əlbəttə Güney Azərbaycanla bağlı fikirləri çox olur, yazıları çox olur, izləyirik və Münxendə həm də bir şəxs də var idi ki, çoxlu suallar da yarandı onun gəlişi ilə bağlı. Orada təmsil olunan şəxslərdən və açıqlama verən şəxslərdən biri də Reza Pəhləvi idi. Misal üçün, Güney Azərbaycanla əlaqələrinizin olduğunu bilirəm. Güney Azərbaycanla bağlı bildirirlər ki, mart ayının əvvəlində, yəni bu günlərdə prosesin növbəti dalğası olacaq və etiraz aksiyası növbəti bir mərhələyə qədəm qoyacaq. Bunu həm də qərb nəşrlərində bu cür tirajlamağa başlayırdılar. Xüsusilə istəyirdim Güney Azərbaycanda bugün baş verən proseslər nə yerdədir, onu sizdən öyrənək. Həm də Reza Pəhləvinin, misal üçün, Münxendə təmsil olunması, onun çıxış etməsi nəyin mesajı idi sizcə? Yəni, o deyilənlər bir növü özünü doğruldur. Yayın 28-də İranın ondan artıq bölgəsində ehtiras aksiyaları keçirilib. Həm də bu İranın günü-gündən ağırlaşan iqtisadi vəziyyətinə və iqtisadi deyək ki, siyasətini İran rejiminin düzgün qurmamasına qarşı etirazlar da artıq günü-gündən güclənir və orada artıq İran hakimiyyəti də çox gözəl bilir ki, və Amerikanın da bundan əvvəl səhv etmirəmsə institutlarının bir dövlət departamentinin bir açıqlaması olmuşdu və mesaj verilmişdi ki, artıq İranda da hakimiyyət dəyişikliyinə start verilib və hakimiyyət mütləq dəyişməlidir. Artıq o İranın avtoritar rejimi, o diktator rejimi, molla rejimi çökməlidir və haqlar, millətlər öz haqlarına sahib olmalılar. Sadəcə İran məsələsində bəzi deyək ki, fikir ayrılıqları var. Mən hesab edirəm ki, burada demək olar ki, bir qrup Avropa dövlətləri, Amerikada bir qrup İranın tamamilə parçalanmasını və demək istəmirlər. Açıq deyək, onlar sadəcə molla rejiminin getməsini, orada hakimiyyət dəyişikliyini istəyirlər. Buna görə onun mesajı idi Rıza Bəyləvinin ora Bəyləvilərdən ora dəvət olunması, orada görsənməsi həmin mesajdır. Həmin mesajı verirlər və demək olar ki, biz daha çox cənubda 40 milyon soydaşımızın haqlarına sahib olması bizim orada demək olar ki, istiqlal savaşından söhbət edirik, amma görünən o ki, artıq orada rejim dəyişikliyinə daha çox çalışırlar Amerikası və ona yaxın olan, həmən qrupda olan ölkələr. Orada daha çox bizim İranın parçalanmasını yox, orada hansısa bir hakimiyyət dəyişikliyini, rejim dəyişikliyinə daha çox üstünlük verirlər. Orada görüntü görünənlər o mesajı mənə elə gəlir ki, verməkdir. Amma təbii ki, birləşməyən, müstəqilliyini qazanmayan dünyada parçalanmış demək olar ki, çox az xalq qalıb ki, onlardan da biri bizik və bizim də doğal haqqımızdır. Orada 40 milyon soydaşımızın haqqıdır ki, özlərinə, öz dövlətlərini, öz istiqlaliyyətlərini elan etsinlər və biz də bu istiqamətdə bütün Güney Azərbaycan soydaşlarımızın yanında hansı nə dəstək lazımdır verməyə hazırıq və təbii ki, bizdən asılı olan nə varsa edirik. Eyni zamanda əlbəttə İranla bağlı bizim ciddi suallarımız da var və bu sualların sayı artmaqda davam edir. Misal üçün, yəqin xəbərdarsınız, bugünlərdə Real TV-yə müsahibə verən Kamran Əliyev açıqlama verdi ki, biz DTX ilə bu məsələ bağlı danışmışıq və İrandan həmin o proseslə bağlı, hansı ki səfirliyimizə hücumla bağlı bizim dövlət təhlükəsizlik xidmətinin əməkdaşları və prokurorluq nümayəndələri də ezam edilə bilər İrana və orada birgə bu istintaqın araşdırılması üzrə proses davam etdirilə bilər. Ancaq bu dəfə tamam fərqli bir situasiyadır. Yəni İran tərəfi bu məsələlə bağlı heç bir açıqlama vermir. Heç bir. Artıq ölkə başçısında Münxendə bu məsələdə toxunması və həm də Kamran Əliyevin də bildirməsi ki, bu terroru törədən bir şəxs deyil. Əlbəttə bu bir qrupdur və əlbəttə ki, Sepahla daha çox alınır. Bu proseslə bağlı biz hansı nəticəyə varacağıq sizcə? Təbii ki, bu cür gedərsə, bu nəticəsizliyə gətirib çıxaracaq. Çünki İran hərəkət eləmir və bizim də orada prokurorluğun açıqlama verməsinə baxmayaraq, bizim orada birbaşa gedib hansısa tədqiqat aparmağa
O imkanımız da yoxdur. Təbii ki, Molla rejiminin icazəsi olmadan. Molla rejimi isə bunu məişət zəminində baş vermiş bir hadisə kimi yönetməyə çalışır. Onu, bəli, orada xüsusi xidmət orqanlarının bunun arxasında olduğunu gizlətməyə cəhd edir. Amma bu görünən dağa bələdçi lazım deyil və veya da siz də qeyd elədiniz ki, bu cür terror hadisələrinin baş verməsi üçün aylarla hazırlıq görülür. Onun himayədarları var, təşkilatçıları var və İran bunu gizlətməyə çalışır. Həmən terrorçunun sonradan birbaşa İran demək olar ki, mediasına açıq şəkildə, sərbəst şəkildə izahat verməsi də bir daha onu sübut edirdi. İran gizlətməyə çalışır. Bu hadisənin üzərini örtbasdır etməyə çalışır və unudur ki, bu İran tərəfindən törədilən iş hadisə deyil. Bundan əvvəl deyək ki, digər hətta Amerika Birləşmiş Sovet Ünvası Amerika Birləşmiş dövlətlərinin də səfirliyinə qarşı o cür hərəkətlər, terror hadisələri Britaniya Sovet Ünvası səfirliyinə qarşı da o cür terror hadisələri baş verib, törədilib və onun da arxasında təbii ki, elə İranın xüsusi xidmət orqanları dayanıbdır. Eyni zamanda qərb nəşrləri nə deyir? Xüsusilə son iki gündə, misal üçün, çox narahat edici bir açıqlamalarla yadda qalırlar. Qeyd edirlər ki, son 12 gün qalıb ki, 12 gün qalıb ki, İran nüvə silahı əldə etsin. Bu, əlbəttə, çox ciddi bir siqnaldır. Xüsusilə də qərb nədən narahatdır? Qərb deyir ki, əgər belə bir şey baş versə, tutaq ki, İran həqiqətən də bu yaxın həftələr ərzində bu silahı əldə etsə, bölgədə İsrail də bundan narahat olur əlbəttə ki, yaxın şərqdə yeganə nüvə gücü olmaq missiyasını itirəcək, Pakistan yeganə nüvə silahına malik İslam ölkəsi olmaq statusunu itirəcək və Amerika üçün özünə təhdid hesab edəcək bir senari meydana çıxacaq Səudiyyədə, Türkiyədə, bu kimi ölkələr də bu nüvə silahını əldə etmək üçün təhlükəsizliyi baxımından can atacaqlar, məlum məsələdir. İndi bir məsələ də aktuallaşır ki, İsrail bunu heç bir halda qəbul eləməyəcək və İsrail rəsmilərində xüsusilə mühafizəkar kəsimi təmsil edən yeni prezident olan, baş nazir olan Netanyahu, Benjamin Netanyahu'nun açıqlamaları onu deməyə əsas verir ki, İsrail İranı vuracaq. Yəni, çünki o hər zaman deyir ki, biz heç bir halda buna imkan verməyəcəyik. Yəni, son məqamda İsrailin İrana zərbəsini müşahidə edə bilərmi və yaxud da bununla yanaşı əlbəttə İran bunu əldə edərsə, regionda hansı təhlükələr yaranır? Təbii ki, İranın nüvə silahı əldə etməsi bütün region üçün, yox dünya üçün bu cür rejimlərin təhlükədir. Mən inanmıram buna rahatsızlıq versinlər və gözləsinlər ki, bu ola bilsin ki, hansısa bir narahatçılıq yaratmaq üçün atılmış bir mesajdır ki, yəni tədbir görülməsi, önləyici tədbirlərin görülməsi üçün verilən mesajlardır. Təbii ki, bu baş verərsə, İsrail yəni İranın vurması gözlənilərdir. Təbii ki, imkan verməyəcək. Hələ imkan verilərsə, İran kimi biraz əvvəl də qeyd elədik bir dövlətin nüvə silahı əldə etməsi, dediyim kimi, tək ətraf region ölkələrinə yox, birbaşa dünyanın özünə təhdiddir, Amerikanın özünə də təhdiddir, İsrailin özünün demək olar ki, yeri üzündən silinməsi deməkdir. Ona görə də mən inanmıram ki, buna imkan verirlər və İsrail lazım gələrsə, vuracaqdır. Necə ki, bir müddət əvvəl düzdür, heç kim üstələnmədi, fuarlarla hücumlar olmuşdu, müəyyən İran arasında müəyyən yerlər vurulmuşdu və İran özü İran onu da açıqlamadı. Onu da üzərindən sükutundan getdi, fuarların haradan, hansı ərazidən qalmasını hətta gizlətdilər, çünki açıqlama versəydilər ki, bunu İsrail dövləti edibdir. Təbii ki, hücum edən tərəfi cavab atəşi verməli idilər, cavab verməli idilər. Təbii ki, bunu gizlətdilər. Bu dünyada bir böyük bir qlobal proses gedir. Dövlətlər demək olar ki, 3-cü dünya müharibəsi gedir. Dünyanın siyasi mənzərəsi dəyişir və buna görə də dövlətlər öz maraqlarına uyğun mesajlar verirlər, öz maraqlarına uyğun addımlar atırlar. Fikir verirsinizmi, artıq bu mərhələdə demokratiya, söz mətbuat azadlığı belə arxa plana keçirilir və bugün müəyyən dövlətlərə, bizim kimi ölkələrə sadəcə təzyiq vasitəsi kimi istifadə edirlər bu demokratiyadan, söz mətbuat azadlığından. Artıq heç kim əvvəllər diktaturlarla, avtoritar rejimlərlə, başçıları ilə bir o qədər təmasdan qaçan ölkələr var idi. Artıq bu gün marağa görə bəzən ölkələrin danışıqları, bir-biri ilə görüşləri, bir-biri ilə münasibətlərinə baxırsan və birbaşa orada sezilir ki, artıq dünyada dövlətlərin
öz maraqları var və o maraqlar uğrunda uzlaşma gedir, siyasət yürüdürlər və bu gün də artıq Ukrayna-Rusiya müharibəsinin fonunda istəyirsiniz mi Çin mesajlar gəlir Rusiyaya silah verməsi ilə bağlı. Digər tərəfdən bəzən Fransa və Almanya Avropa ölkələri olaraq Ukrayna yardımında müəyyən deyək ki, gecikmələr hiss olunur ki, müəyyən məsələlərdə çəkinirlər və yaxud da hadisələrin gecikməsinə önəm verirlər. Yəni ikili standartlarla yanaşırlar. Bu onu göstərir ki, dünyada maraqlar var. Dünyada hansı dövlətin marağı kimlə uzlaşacaqsa, hansı dövlət uzlaşacaqsa, onlar da həmin dövlətlərlə bir yerdə, demək olar ki, dünyanın siyasi, yenidən siyasi mənzərəsini cızmış olacaqlar. Təbii ki, bu mərhələdə Azərbaycan da çalışmalıdır ki, özünə uyğun, özünə yaxın və özünü itirməmə şərti ilə bizə artıq öz torpaqları, işğaldan müəyyən qədər işğal olunmuş torpaqlarımızın böyük bir qismini azad eləmişik və bugün artıq bizdə Zəngəzur dəhlizi məsələsi gündəmə gəlibdir və bunlara nail olmaq üçün bizdə özümüzə uyğun çevik siyasət yürütməliyik, bizə dost olan ölkələrlə bir sırada olmalıyıq, çalışmalıyıq ki, uduzmayaq, çalışmalıyıq ki, uduzan bu dünyanın siyasi mənzərəsinin dəyişdiyi bir məqamda biz buradan qalib çıxan ölkələrdən biri çalışıb olmalıyıq. Həm də hesab edirsiniz mi ki, artıq Azərbaycanla İran, yəni bugünkü Molla rejimi ilə Azərbaycan arasında uzlaşma artıq mümkün deyil, yəni iplər tamamilə qırılıb? Təbii ki, mümkün deyil və artıq biz onu İranla başa düşür. Artıq İranın, əgər bizim orada 40 milyonluq soydaşımız olmasaydı, 40 milyon soydaşımızdan çəkinirlər, nə qədər islərində çürük olsa da, satqın olsa da, amma onlar bizim soydaşlarımızdır, daimi bir-birimizin dar günündə yanımızda, qanımız bir, canımız bir qardaşıq və İran rejimini bir tərəfdən də qorxuzan, bizə qarşı müəyyən addımların atılmasında qorxudan həmən bizim orada olan 40 milyonluq soydaşımızdır. Təbii ki, bundan sonra biz onlar, əgər oradakı bizim vətəndaş soydaşlarımızın doğal haqqını vermirlərsə, gündə 10 minlərlə bu günə qədər elə son illərdə soydaşımızı dar ağacından asıblarsa, bu gün 30 il bizim torpaqları işğal eləyən Ermənistana havadarlıq edirlərsə və təbii ki, orada bu günə qədər biz açıqlama vermirdik, bəzən gizli saxlanılırdı oradakı məscidlərimizə donuz bağlanmasına göz yuman İran rejimi bu gün təbii ki, İslam adına söhbət edə bilməz, İslam dövləti adına iddia edə bilməz və Ermənistana əgər himayədarlıq edirsə, təbii ki, bizim onlarla heç bir uzlaşmağa yerimiz qalmır. Belə, hürmətli İlman bəy, təşəkkür edirəm sizə dəvətimi qəbul etdiyinizə görə, öz dəyərli fikirlərinizi səsləndirdiyinizə görə. Minnətdaram, çox sağ olun. Sağ olun, təşəkkür. Dəyərli Reaksiya TV izləyiciləri, qeyd edeyim ki, bugünkü efirimizin qonağı Ümid Partiyası sədrinin müavini hörmətli İlman Abbasov. Dəyərli tamaşaçılar, son olaraq hər birinizdən xahiş edirik. Yayımı hər birimiz like edib paylaşaq, kanalımıza abunə deyilsiniz, abunə olmağı da unutmayın. Yenidən görüşmək ümidlə. Sağ olun, salamat qalın.